20 manat Aha. ya da Yumiko Marketin qutusu. İçində hədiyyə var. Yumiko Market. Mən marketdə ol, mənim baş. Yumiko Market onlayn marketdir. Oradan alış-veriş eləyə bilirsiniz. İstədiyinizi oradan ala bilirsiniz. Soyuducu, maşın təkərləri, geyim. İndi sən burada təkər ola bilər, maşın təkəri. Təkərə oxşar bir şey var. Amma yenə də açıb baxacaqsınız. Aa, ya da ki 20 manatı götürürsüz. Ver hədiyyəni də qardaş. Doğrudan. Hə. 20 manat istəmirsiniz. Yox, inirəm. Onda açın baxın. Vay, vay, vay. Verin korobkanı mən saxlayım, siz bunu açın baxın. Sağ ol, bu nədir? Bilmirəm. Baxın. Uy! Hazırsınız? Bəli, bəli. bəli. Dəqiq. Dəqiq. Ay, sağ ol. Bu tam şalvarınıza tutur. Fikir verin bir dənə. Hə. Qəşəng. Məncə çox gözəl saatdır. Əlbəttə. Mən sizə 20 manat təklif eləyirəm və ya Yumiko Marketin qutusu. Burada hədiyyə də var, ola da bilər, olmaya da bilər, amma bilmirəm içində nə var, nə yox. Siz nə seçərsiniz? 20 manatı hədiyyə istəmirsiniz? Bəlkə hədiyyəni seçəsiniz? Hədiyyəni yeyəm. Yaxşı-yaxşı fikirləşin də. Yaxşı vaxtında hədiyyəni yeyəm mən. Bildim. Burada yaxşı hədiyyə ola bilər. Bundan da dəyərli ola bilər hədiyyə yəni. Nə qədər dəyərli olsa bu yerini verməz. Bunun yerinə verməz? Yox, bunun yerini verməz. Onda hədiyyəni açın. Halal xoşunuz olsun. Sağ olun. Öz yaxşı baxın, yorulmayasınız.